Kurumsallığa bacakı. Yok bu bilmir. Hendi tohum erkeba da. O kette tohum erkeba vardı. Tohum erkeba vardı. Olay. Olay. Eliyenler. Bunu da yakış eləmişsiniz. Vallahi billahi o kadar hoşuma geldi. Bak görsen ne kadar da işleyebilir. Yani. Çok güzel. Elə bilsin. Qarğı belə çətirir. Çok güzel. Qamışdan çəkilmiş gözəl hasardır. Əsil kənd həyatı, kənd hasarı. Ucuz və keyfiyyətli. Çok yaxşıdır. Çok yaraşıqlıdır. Gözəldir. İnşallah bu ev de düzelir. İnşallah. O iki güzel bala Fatime ile Zehra da. Bak, Allah köməkliyinə yaxşı olsun. Analarıyla xoşbəxt yaşayarlar. Siz babalarıyla, nənələriyle burada xoşbəxt yaşayarlar. Nə lazım olsa, indi nə lazım olsa, narahat olmayın. Mən əlimdən gələn edirəm. Allah köməkə də nəsə deyək ki, o iki körpə balanın xətrinə qoy. İnsanlar da sağ olsunlar da. Gəlib bax kömək eləyib. Yox, yox, xəst eləyəm. Sağ olsunlar. Ümumiyyətlə, İmişlinin cəmaatının belə məsələdə böyük belə dəstəyi var. İmişli cəmaatı bir-birinə dəstək verən, İmişli cəmaatı anlaşıqlıdır, mülahizəni biləndilər. Biz tövbə hüzürü verincəm, bax burada onlar işlədilər. Görürsünüz, baxın. O rəhmətli, o ayrı oğul idi. Həqiqətən ayrı oğul idi. Qazandığın yedirdilərdi. Atasıyam da mən oğul. Elə bir məsələn, tanımadım. Mən səni tanıyıram, mən səni tanıyıram. Mən məsələn, Zeynət Salam Məlikim var. Uşaqdan sonra, deyir də sən o kimi oğul var. Allah sizə səbir versin. Amin, ilahəm. Allah kömək olsun. İmişlilər də sağ olsunlar ki, bax, hamısı belə kömək olurlar. Hamı belə pis gündə insanların dərdinə şərik olurlar. İmişlinin bütün insanları gözəldir. Mən də çox sevinirəm ki, elə mən İmişlinin deputatıyam.